Sosial şəbəkələrdə polisin vətəndaşı saxlayarkən fiziki təzyiq etməsi ilə bağlı video görüntülər yayılıb. Məlumatda iddia olunur ki, polislər məktəbli övladlarının gözü qarşısında vətəndaşı saxlayarkən onu döyüblər. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin şöbə rəisi polis mayoru Elşad Hacıyev açıqlama verərək bildirib ki, həmin zaman polislər vətəndaşı döyməyiblər. Polis əməkdaşları şəxsin özünə və digər şəxslərə xəsarət yetirməsinin qarşısını almağa çalışıblar. Vətəndaş aidiyyatı üzrə təhvil verilib. Faktla bağlı araşdırmalar aparılır, deyə o vurguluyor. Hacıyev əlavə edib ki, videoda görünən az yaşlı uşaqlar həmin şəxsin övladları deyil. Polisin vətəndaşı döyməsi ilə bağlı iddialar həqiqətə uyğun deyil. Həmin şəxs polis əməkdaşlarının qanuni tələbinə tabesizliyi göstərdiyi üçün saxlanılıb. Qeyd edək ki, bu şəxsin Dövlət Yol Polisinin saxla qanuni tələbinə tabe olmayan şəxs olduğu iddia olunur.